Bu il Şuşa ilidir. Şuşanın 270 yaşını qeyd etdiyi ildə Şuşa ilə bağlı 270 bilmədiyiniz faktı bizdən eşidin. Xanlığı üçün yeni mərkəz axtarışları zamanı Pənahəli xanın əsas tələblərindən biri mərkəzin yaxınlığında su ehtiyatlarının olması idi. Mərkəzin Şuşaya köçürülməsi qərarı da yalnız Şuşa yaxınlığında su tapılmasından sonra qəbul edilmişdi. Amma Şuşa şəhər kimi böyüdükdən sonra içməli suya olan tələbat artırdı. Buna görə də hər məhəllədə bulaqların tikilməsinə başlanılmışdı. Bulaqlardan biri də Çuxur məhəllədə qurulmuşdu. Çuxur məhəllə bulağı 1791-ci ildə tikilib. Bulağı məhəllənin varlı insanları inşa edib. Bulaq düz məhəllə məscidinin yanında yerləşirdi. Çuxur məhəllə bulağının iki gözü vardı. 18-ci əsrin sonunda bura məhəllənin ən qaynar nöqtəsi sayılırdı.